Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Rusiyalı hərbi ekspert İqor Karatchenko Konstantin Zatulini yerində oturdu. Konkret az xəbər verir ki, 60 dəqiqə verilişinin bir gün qabaqki buraxılışında maraqlı anlar yaşanıb. Karatchenko ermənipərəst Zatulini həqiqətləri ilə susturub. İqor Karatchenko erməni lobbyçisinə, sus, Çirinovski artıq sənin haqqında hər şey deyib, deyə susmaq havadar edib. Daha bir maraqlı epizod da baş verib. Belə ki, Karatchenkonun Azərbaycana silahlı təcavüz etmiş Ermənistan ifadəsi aparıcılar Skabyeva və Popovu özündən çıxarıb, mənən infarkt keçiriblər. Onlar Karatchenkonun sözünü kəsməyə çalışıblar və bu barədə danışmamağı tələb ediblər. Dövlət səviyyəli kanal üçün təəssüflər doğuran məqamdır. Sonra da deyirlər, azərbaycanlılar, o cümlədən Azərbaycan rusları Rusiyaya niyə mənfi münasibət bəsləyir? Nə qədər ki, Rusiyada belə qərəzli bir tərəfli televiziyalar var, biz qonşularımızla dostluq münasibətlərini itirməyə davam edəcəyik.